Narkomaniya ilə mübarizə tədbirləri çərçivəsində maarifləndirmə işləri davam etdirilir. Belə proqramlardan biri məktəblər arasında təşkil olunub. Qaranlıqdan günəş işığına devizi altında Xətai rayonu 171, 204 və 264 saylı orta məktəblərdə tədbir keçirilib. Məqsəd məktəbliləri zərərli vərdişlərdən çəkindirmək və sağlam həyat tərzini təbliğ etməkdir. Tədbirdə çıxış edən qonaqlar narkomaniyanın insan həyatına mənfi təsirlərindən danışıblar. Onlar planetin ən dəhşətli bəlalarından olan bu zərərli vərdişlə mübarizədə yeniyetmələri məlumatlandırıblar. Tədbirin mahiyyəti narkomaniyadan gəncləri uzaq tutub və idman elə sağlam qal şor altında idmana cəlb eləməkdir. Bu tədbir davamiyyəti olmalıdır. Ənənə xarakterini daşımalıdır. Sabah da həmin adlı tədbirlə Bakı Mühəndisliyi Universitetində tələbələrin qarşına çıxacağıq. Tədbirdə narkomaniya ilə mübarizədə psixoloji işin təşkilinin vacibliyi də qeyd olunub. Mütəxəssislər məktəblilərə bu bəla ilə mübarizə üsulları haqda məlumat veriblər. Ümumiyyətlə, pis vərdişlər mövzusu dedikdə risk qrupundan biri də yeniyetmələrdir. Onun üçün də bunun məhz məktəblərdə keçirilməsi çox məntiqli bir şeydir. Daha geniş kütləyə çatmaq, bunun maarifləndirilməsi çox önəmlidir. Gənclik, sağlam düşüncə, sağlam gələcək deməkdir. Onun üçün də bugünkü gənclərimizi əgər biz qorumasaq, bunlardan çəkindirməsək, onda bizim gələcəyimiz də sağlam olmayacaqdır. Xatırladaq ki, qaranlıqdan günəş işığına şüarı altında keçirilən tədbir El-1 döyüş liqası tərəfindən təşkil olunub.